kimse bilmeyen ben. Aman bağışlasın beni, aman bağışlasın beni. Her gece yolumu gözleyen, pencerelerden izleyen, şekillerimi aziz diyen, anam bağışlasın beni. Bilmir ki onun her bakışı bir ihtiyar cəlb eləyir diqqətimi. Ağlımı başımdan alan davranışı ona daha çox artırır məhəbbətimi. Kimsə mənim halıma gülməsin deyə bəlli etmirəm nə qədər qıskanıram. Onu necə istədiyimi bilməsin deyə hər onu gördükdə soyuq davranıram. İlkdə kədər, sən gedərsən nə edər? Yanına gələnə qədər yollara baxdıqca baxa, gözü yaşlarım süzülər, yanağımdan düzülər, gedişimdən üzülər, köhrələr axdıqca axa. Meşedi.